Salam əziz izləyicilər, Tem saytından etdiyimiz sifariş gəldi çıxdı. Qeyd edim ki, bu da AliExpress kimi çoxlu sayda satıcıları özündə cəm etmişdir. Amma fərqli və demək olar ki, üstün cəhəti odur ki, buradan etdiyimiz sifarişlər müxtəlif satıcılardan olsa da bir mərkəzdə cəmlənir və birgə paketlənərək bir sifariş şəklində bizə çatdırılır. Bizim sifarişimizi Starex kargosu çatdırıb və indi məhsullara qısa nəzər yetirək. Burada dondur, ekranda da gördüyünüz kimi. Növbəti məhsul da geyimdir, bu da köynəkdir. Və daha sonra eynək vardır, bu adi gün eynəyi deyil. Şüşə əvəzinə plastikdir, məsaməli plastik və bu gözlərin relaksasiyası üçündür. Eləcə də yaxın görmə, uzaq görmənin də qarşısını almaqda köməklik etdiyi bildirilir. Növbəti məhsul bu belə bir orqanayzerdir. Bu da üzərinə rəqəmləri, magnetli rəqəmləri düzürlər və adətən avtomobillərdə telefon nömrəsini qeyd etmək üçün istifadə olunur. Daha sonra uşaqlar üçün belə bir planşet sifariş etdik. Yazılıb pozula bilən bir planşet. Temu. Və yazdıqdan sonra asanlıqla silmək üçün düyməsi vardır. Həmçinin də təsadüfi silinmədən qorumaq üçün kilid rejimi vardır. Və burada yenə yazacaq Starex. Qeyd edim ki, starex.az. Qeyd edim ki, Starex bizim məhsulumuzu tam 2 həftəyə çatdırdı. Artıq silinmir. Və təkrar həmin rejimdən çıxaq. Artıq yazıları təkrar silmək mümkündür. Burada uşaqlara aid bir çox məhsullar sifariş etmişik. Bu da gördüyünüz kimi ayrı paketdir. O deməkdir ki, ayrı satıcıdan almışıq. Uşaqlar üçün sancaq, qızlar üçün saç sancağı. Bu da eynəkdir, daha doğrusu eynəklər. Gün eynəyi gündüz vurmaq üçün və zəif işıqlanan yerlərdə, eləcə də qaranlıq vaxtı vurulan işıqlı göstərən eynək. Bəli, nisbətən işıqlı mühit effekti yaradır. Və bu da dəbli qadın eynəyidir, gün eynəyidir. Materialı keyfiyyətli olduğu hiss olunur. Şüşənin yuxarı hissələri daha tünddür və günün şüalarından qorumaq üçün daha yaxşıdır. Növbəti sifarişimiz isə uşaqlar üçün saç sancağı. İstifadəsi çox asandır, sadə bir sancaqdır, eləcə də görünüşü çox gözəldir. Və daha sonraki məhsullara baxaq. Bu da baş örtüyüdür, hazır şəkildə olan bir örtüy, ekranda gördüyünüz kimi. Daha sonraki məhsul da geyimdir. Burada ekrandan gördünüz. Və yenə növbəti baş örtüyü, bunu da ekrandan görürsünüz. Yenə uşaqlar üçün kəpənəkli sancaqlar, bu da digərləri kimidir, asan vurulur. Və sonuncu məhsulumuz, bu da ayrı bir satıcıdandır. Qeyd edim ki, bu paketlər hamısı ayrı satıcılardan sifariş olunub. Bizə isə birkə çatdırılıb. Və bu da uşaqlar üçün daraqlı abadokdur. Abadok sözün bizim dilimizdə bilən varsa, zəhmət olmasa rəy yerində qeyd edin. Materialı yumşaq elastikidir. Daraqları və qaşı vardır.
Bəli, əziz dostlar, beləliklə bizim sifarişlərimiz bunlardan ibarət oldu və ilk sifarişimizi həm də sınaq məqsədi ilə etdik. Təkrar xatırlatmaq istəyirəm ki, bu saytdan etdiyiniz sifarişlər müxtəlif satıcılardan olsa belə bir paketdə bir sifariş şəklində sizə çatdırılır. Sifarişi hal-hazırda 2 kargo ilə çatdırmanı həyata keçirə bilərsiniz. Bizim seçimimiz Starex oldu və Starex sifarişimizi qəbul etdikdə bizə bildiriş gəldi və biz gömrükdə bəyan etdik. Daha sonra isə kargo məhsulu bizə çatdırmağa başladı və bu da ümumilikdə 2 həftə çəkdi. Sifarişdən çatdırılmadan razıyam və məsləhət görürəm. Ən azından sınaq sifarişi edib yoxlaya bilərsiniz. Bir şey də qeyd edim ki, minimal sifariş məbləğini ödədikdə, hal-hazırda bu 30 manatdır, çatdırılma pulsuz həyata keçirilir. Sualınız, iradınız, rəyiniz və ya təklifiniz olsa, rəy yerində qeyd edə bilərsiniz. Sağ olun, Allah amanında.